Prezident İlham Əliyevin qalib lider kimi Kəlbəcər və Laçın rayonlarına səfəri mühüm tarixi və strateji əhəmiyyətə malikdir. Azərbaycan Prezidenti torpaqlarımızı işğaldan azad edərək tarix yazan şanlı və qalib ordunun müzəffər Ali Başkomandanı kimi çıxışında Azərbaycanın prinsipial mövqeyini növbəti dəfə qətiyyətlə ifadə etdi. Hazırki hərbi siyasi vəziyyəti dəqiq qiymətləndirdi. Ermənistana, onun havadarlarına ünvanlanmış açıq və konkret mesajlar verdi. Bir daha aydın oldu ki, siyasi və hərbi strateji şərait tam Azərbaycanın nəzarətindədir. Öz milli gücü vasitəsilə ərazi bütövlüyünü bərpa edən və hazırda bütün şərtləri diktə edən Azərbaycan istənilən təxribat cəhdinin qarşısını almaq, revanşizm təfəkkürü ilə yaşayan erməni faşizminin başını əzmək iqtidarındadır. Azərbaycan 44 günlük müharibədə bir çox mifi darmadağın edərək, reallığın nədən ibarət olduğunu təkcə işğalçı Ermənistana deyil, hələ də müstəmləkəçilik təfəkkürü ilə yaşayan mərkəzlərə, ermənipərəst və islamofob dairələrə sübut etdi. Qəhrəman erməni əsgəri, görkəmli erməni sərkərdələri mifi dağıdıldı. Azərbaycan ordusu döyüş meydanında öz sözünü dedi. Ancaq əliyalın insanlarla müharibə aparmaq qabiliyyətinə malik olan erməni cəlladları qaçıb gizləndilər. Prezident İlham Əliyev bəhs olunan səfər zamanı, həmçinin Azərbaycan dövlətinin milli maraqlara əsaslanan bütün məsələlərdə prinsipial yanaşma ortaya qoyduğunu diqqətə çatdırdı. Bu kontekstdə işğal dövründə Azərbaycanın təbii sərvətlərini talayan xarici şirkətlərin cinayətlərinin gündəmə gətirilməsi xüsusi əhəmiyyətə malikdir. Dövlət başçısı bu şirkətlərin iki yolu olduğunu, ya təzminat ödəməli olduqlarını, ya da beynəlxalq məhkəməyə veriləcəklərini vurğuladı. Bu heç şübhəsiz haqlı və ədalətli mövqedə olan Azərbaycanın qətiyyətinin bariz nümunəsi, milli gücünün ifadəsidir. Bunlarla yanaşı dövlətimizin başçısı Azərbaycanın strateji hədəfləri, perspektivə baxışı və çoxşaxəli fəaliyyət istiqamətləri ilə əlaqədar konkret məsələlərə toxundu. Prezident İlham Əliyev işğaldan azad olunmuş ərazilərdə bərpa quruculuq prosesi, zəruri infrastruktur yaradılması istiqamətində işlərin ardıcıl olaraq davam etdirildiyini, ölkəmizin böyük qayıdışı ən yüksək səviyyədə davam etdirmək əzmində olduğunu nəzərə çatdırdı. Dövlətimizin başçısının biz Zəngəzurda yerləşmişik və orada möhkəmlənirik. Bu bizim torpağımızdır. Biz harada lazım bilsək, orada da duracağıq fikirləri isə qəti iradənin, əzmin və prinsipial mövqeyin ifadəsidir. Qeyd etmək lazımdır ki, məğlubiyyətlə barışmaq istəməyən Ermənistanın darmadağın edilmiş ordusu son zamanlar yenidən bəzi xarici qüvvələrə güvənərək strateji məntəqələr, ələl xüsus Kəlbəcər-Basarkeçər sərhəddi istiqamətində təxribatlarını davam etdirməkdədir. Bu məsələyə toxunan Prezident İlham Əliyev hər zaman olduğu kimi, bu dəfə də Azərbaycan tarixi adlarının və toponimlərinin qorunması, gələcək nəsillərə ötürülməsi istiqamətində vacib bəyanat verdi. Dövlət başçısı qeyd etdi ki, Basarkeçər rayonuna Ermənistanda Vardeniz rayonu deyilir. Ancaq bu rayonun, bölgənin əsl adı Basarkeçərdir, Göyçə mahalıdır. Qədim Azərbaycan torpağıdır. 1930-cu ildə Basarkeçər rayonu Ermənistan ərazilərində yaradılıb. Orada yaşayanların da mütləq əksəriyyəti Azərbaycanlılar olmuşdur. O cümlədən Zod kəndinin sakinləri də Azərbaycanlılar idi. Deportasiyaya məruz qalmışlar. Yalnız 1969-cu ilin iyun ayında Ermənistan Basarkeçər rayonunun adını dəyişdirərək ona Vardeniz adı qoymuşdur. Xahiş edirəm ki, Azərbaycanda bu bölgə ilə bağlı hazırlanan reportajlarda və ümumiyyətlə bizim ümumi leksikonumuzda Vardeniz yox, Basarkeçər adı bərpa edilsin. İndiki Ermənistan ərazisində yerləşən bütün digər qədim Azərbaycan yaşayış məntəqələri əsl adları ilə çağırılmalıdır. Təsadüfi deyil ki, Prezident İlham Əliyev Laçın və Kəlbəcər rayonlarında olarkən Zəngəzur və Göyçə mahallarından zorla qovulan vətəndaşlarımızın tam haqqı var ki, gedib öz dədə-baba torpaqlarında yaşasınlar. Biz bunu sonrakı mərhələyə saxlayırıq fikirlərini səsləndirdi. Dövlət başçısının bu çıxışı sözsüz ki, tarixi çıxışdır. Azərbaycan Respublikası Prezident İlham Əliyevin başçılığı altında bir-bir məqsədlərinə çatmaqdadır. 200 ilə yaxın vaxt ərzində ilk böyük qələbə əldə edən Azərbaycan sözsüz ki, tarixi ədalət bundan sonra da bərpa edəcək. Qafqazı tarixdə olan siyasi mənzərəsinə qaytaracaq. Ölkə başçısı hər iki rayona səfər zamanı mühüm əhəmiyyət kəsb edən obyektlərin açılışında da iştirak etdi. Yenidən qurma işləri ilə tanış oldu. Nəticə etibarilə Prezident İlham Əliyevin səsləndirdiyi fikirlər Azərbaycan dövlətinin öz qətiyyətli mövqeyindən bir addım da geri çəkilmədiyini, bütün strateji hədəflərinə addım-addım irəlilədiyini göstərir.